inşallah, inşallah. Üzüstüm. Bəli. İnşallah günləri məşhur olsun, inşallah ziyaret edəyəm. Biz də. İnşallah. Mən uzun qol cümləyəm, yəni qısa qol cümləyəm. Bax, diqqət edəyəm, yox, evi. Geyimin necə nətəhər olması ziyarətdə belə bir şərt yoxdur. Fəqət həd ziyarətindədir ki, oranın xüsusi geyimi, ihram paltarı. İhram paltarından başqa şəxsin ixtiyarı yoxdur ki, Məkkəyə daxil olsun, orada əmərləri yerinə yetirsin. Həmən bu şəxsə vacibdir ki, ihram paltarını müəyyən yerdən geyib, üz tutmalıdır Məkkəyə. Amma yerdə qalan ziyarətlər, növü hansı növdən olursa olsun belə, onun üçün xüsusi geyim nəzərdə tutulur. Nəzərdə tutulan nədir? Ziyarətçiyə layiq paltar. Məsələn, dar olmasın, şit olmasın, həddən artıq parıltılı, bərbəzəyli, belə bir şey olmasın. Normal, bu ziyarətçi özünü belə deyə də normal geyimini geyib getsə, deyib yoxdur. Və bu ziyarətlə bağlı sizə bir tövsiyə. Bax, diqqət edin. İmamlarımızdan etibarlı sənədlən hədis var. Biz bu dünyada onların qəbirlərinin üstünə gedirik və ziyarət edirik. Və imamlarımızdan da bizə bu ziyarətin müqabilində onların bizə elədiyi lütf var. Necə? Can verəndə şəxsin başının üstünə gələrlər. Sonra kitablar paylananda qiyamət günü şəxsin yanında dayananlar və s. fəzilətlər qeyd olunur. Amma bu fəziləti qazanmaq üçün, bu diqqəti cəlb eləmək üçün gərək belə deyək də, getdiyin pul halal olsun və orada görəcəyin əziyyətə uf deməyəsən və kiminənsə orada məsələn dava-dalaşa qalxmayasan. Bu zəvvar başılar haqqızı yiyəcək. Məsələn, sizə 3 gün deyibsə, 2 gün yatızdıracaq ərsin sana. Məsələn, 5 gün plan yerli olacaq, orada 3 gün olacaqsan. Elə sürünü şeylər yaradacaqlar ki, haqqızı yiyəcək. Sən danışma, deyilmə. Ki, axı, mən pul vermişəm, qəpiyinəcə istifadə eləmək istəyirəm filan. Deməli, bir dəfə, Məşəd ziyarətində olanda fərdi getmişdim də. Cəmaat bildi ki, mən gəlmişəm Azərbaycan zəvvarları. Xahiş elədilər ki, zəvvarlar toplansın, bir iki kəlmə danışın. Mən də fikirləşdim ki, nə danışın, nə deyim bunlara. Hələ bu mövzudakı ziyarətə gəlmişsiniz, ad mövzusunda çalışın, ad qazanmaq mövzusuna toxunmayın. Ki, mən Məşədim, mən Kərbəlayım, o mənə kömək eləmir. Danışdım, hədis, Quran ayəsi filan, bu alimlərin fikri. Mövzu bitəndən sonra sual verdim ki, kimin sualı varsa buyursun. Bir nəfər qalxdı ayağa, dedi ki, bizə Məşədi diplomunu nə zaman verəcəklər? Var belə adamlar, dava edir ki, mən qaydandam. Nə göstərəcəm dolmadı ki, mən burada olmuşam yayın. Düzdür, zəvvar başının boyun borcudur ki, bu şeyləri təşkil eləsin, o ziyarətçi dilinə gətirmələr. Amma bunun özü də zəhmətdir, vurmur özün zəhmətə, cəmatın haqqı yiyirlər. Yiyildi də, yiyilməli də Allah sənə kömək olsun və ziyarəti qabır. O halal pul deyəndə ziyarəti onun nəyə nəzər tutulur? Halal pul xomsu çıxmış. Haramdan qazanılmamış, şübhəli olmasın, kiminsə haqqı olmasın. Borcun varsa, məsələn, halallar. Borc, gələ sahibi ilə danışasam ki, filan kəs, mənim sənə borcum var və bu ziyarətdə vacib ziyarətlərdən deyil. Mən ziyarətə gedirəm. İnşallah, ölsəm, içsəm, məsələn, maşınım var, kostyumum var, televizorum var, filanım var. Onu satarsınız, əvəz-əvəz edərsiniz. Və halal eləyərsən, eləyərsən. Eləməzsən də sağ-salamat qayıtsan, inşallah qayıt. Desə ki, yox, haram eləyirəm. Haqqımı ver, onu.
onda sən ziyarətə getmə. Elə narazı kimisə qoyub getmək, bil ki, bu vəd verilən şeylərin heç birini əldə eləməyəcəksin. Eyni valideynlərin icazəsi də həmən hökmdədir, müstəhəb ziyarətə. O baxır mövzusu. Xoş, başa düşürəm.